İnsanlardan elə etiqad edənlər var ki, Allahın dostlarının ziyarətqahlarda və ya gümbəzlərin altında yattığını düşünürlər. Doğrusu övliyə dünyadakı bəqamından aslı olmayaraq təqvalı mömin olan şəxsdir. Kim təqvalı mömindirsə, o Allahın dostudur. Uca Allah buyurur: "Şübhəsiz ki, Allahın dostlarının heç bir qorxusu yoxdur və onlar kədəllənməyəcəklər. Onlar iman gətirilmiş və Allahdan qorxmuşlar." Övlüyə kəlməsi vəli kəlməsindən götürülüb. Onun da mənası yaxın deməkdir. Deməli, Allahın vərisi, Allahı daha yaxşı tanıyan, ona davamlı itiyad, ictihadi şəkildə ibadat edərək ona yaxınlaşan kəsdir. Allahın övliyaları Allahın sevdiyini sevənlər, onun nifrət etdiyi şeyə nifrət edənlərdirlər. Peyğəmbər sallallahu alayhi və sallam buyurub: "İmanın ən möhkəm bağları Allah üçün sevmək, Allah üçün nifrət etməkdir." O ki, qaldı övliyaların qəlblərinə düşən ilahi elm əsasında şəriətin dəlillərinə əməl etmələrinə ehtiyac olmadığını iddiasına Bu yalan və zalallətdir. Onların əllərində möcüzələrin olması da şərt deyil. Məsbuna görə də alimlər buyurmuşlar. Əgər bir adamın havada uçduğunu və ya suyun üzərində yəridiyini görsən, onun əmr və qadağalarına əməl etdiyini görməyincə ona aldanma. Allahın övriyalarını digər insanlardan fərqləndirən müəyyən geyim, müəyyən bir hekayə vəsait kimi xüsusi heçnəsi yoxdur. Övriyallar məsum deyillər. Əksinə, onlar da xəta edə bilərlər. Lakin onlar xətaları üzərində israrlı olulmazlar. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: "Hər bir adəmin vadı xəta edəndir. Lakin xəta edənlərin ən xeyrlisi tövbə edənlərdir. Özünə zülm edən möminin imanı qədər Allahın dostluğu, itatsizliyi qədər isə şeytanın dostu olardır. Allahın övlüyalarının ən fəzildəti onun elçiləridirlər. Onların ən fəzildəti isə peyğəmbərlərin sonuncusudur." Əməttəqilərin imamı olan Məhəmməd sallallahu əleyhi və səlləmdir. Allahın dostlarını özünə dost tut, onlara düşmən olmaqdan özünü qoru. Peyğəmbər sallallahu əleyhi və səlləm bu cəhətdə buyurub. Uca Allah belə dedi: Kim mənim dostlarıma qarşı düşmənçilik edərsə, mən ona qarşı müharibə elan edərəm.